Vətənimizin azadlıq uğrunda, torpaqlarımızın azad edilməsi uğrunda xalqımıza baş ucalığı gətirən uğurlardan biri də bu şəhidimiz Tarlan olur. Bu günləri çox yaxşı bir haldır ki, yəni o insanlar yaddaşlarda qalır, unudulmur. Yani bu herkese nasip olan bir hal değil. Yani o insan ki düzdür, bütün dünyasını değişenler, aileler, yazıcılar tarafından yad edilir bu sözsüz ama şehitlerimiz bütün halkımız tarafından, bütün şehitlerimize hürmet edilen insanlar tarafından həmişə yad edilir. O cümlədən də bu günləri biz şəhidimizin ad gününə, yəni onsuz toplaşmışıq. Və o cümlədən Bəxtiyar qardaşımızın da iki övladı bizdə təhsil alıb və hər ikisi də, yəni valideynlərinin o ənənələrini qoruyan, ona hörmət edən övlad olub. Və heç olmasa bu onun bir səbri olsun. Yəni heç olmasa ona bir təsəlli olsun. Yəni biri yəni gedibsə yerində biri var. Allah onu minbudaq versin. Allah sizə də can sağlığı versin ki, siz də Azərbaycanınız üçün, vətənimiz üçün necə belə tərlanlar, necə belə mübarizlər, poladlar fərdlər yetişdirəsiniz. Bəli. Sağ olun müəllim, sizə də minnətdarıq olsun. Sağ olun, var olun. Və həmişə xeyirxah işlərdə, yəni belə bir məqamında, yəni valideynlərin yanında, yəni olan heç olmasa bir yüngüllük, təsəlli xatirinə, yəni deyil, yəni onların yanında olmaq, yəni imkan qazanmışsınız, yəni Allah sizdən də razı olsun. Sağ olun. Biz də sizə minnətdarıq ki, yəni bu şəhidlərimizə yəni budur qiymət verilir dövlətimiz, prezidentimiz tərəfindən, o cümlədən sıravi vətəndaşlar tərəfindən və o cümlədən siz də bunları işləndirirsiniz. Allah sizdən yəni işinizə yəni müvəffəqiyyətlər qazandırsın sizə və elə həmişə xalqın həm şad günlərini, həm də bax belə dəyərli günlərini qeyd edirik. Sağ olun, mənim. Qardaşım var olsun. Allah rəhmət. Allah rəhmət eləsin. Vətən sağ olsun. Tərlancı moğullar sağ olsun. Torpaqlarımızı işğaldan azad elədilər. Sağ olsunlar. Qadınlarımızın, qızlarımızın, gəlinlərimizin ismətini qorudular. Allah onları rəhmət eləsin, qazilərə şəfa versin. Sələsin, Tərlan mənim qardaşımın balasıdır. Allah onu rəhmət eləsin. Sevincin başımdan aşan günümüdür bugün. Qurur duyuyor Tərlanla. Tərlan özü sevdi, seçdi bu yolu, getdi. Özü sevinə-sevinə getdi bu yolu. Cəmi şəhidləri Allah rəhmət eləsin, qazılarımıza şəfa versin. Elə igidlər atamın, ananın başını ucaq elədilər, torpaqlarımızı düşmandan aldılar. Yəni, elə mən də bir kəlmə demək istəyirəm. Bir, o, siz dediniz,
Bugün sevindiği günümüzdür. Elə də sevindiği günümüzdür. Çünkü tərlanımız ve tərlanımız olanlarımız cennetlerdir. Çünkü insanlar var, necə ömür sürür ki, namaz qılır, ibadət edir, həccə gedir. Yəni ki, o məqama yüksəlmək üçün. Ama bunlar Allah tərəfindən seçilmiş insanlardır. Allah tərəfindən bəyənilən insanlardır. Onlar artıq Tərlan bugün cismən bizdən deyil, amma qəlbən o cənnətdən bizi sevdir. Allah sizə səbir versin. Tərlan kimi olanlarla biz həmişə fəxr edirik. Biz həmişə fəxr edirik. Gözümün nurudur, başımın tacıdır. Tərlan elinin səsidir, sədasıdır Tərlan. Çünkü ben hem şart günümde, bilmem Tarlan benimle de. Ölünceye kadar, ben ölüne kadar, Tarlan hemşe benimle olacak, benimle kalacak. Namazlı bir gün yaşayabilmeren. Sağ olsun Tərlan. Sağ olsun. Allah mənim balamın üzünü ağ eləsin. Ağ eləsin ki, belə bir oğul oldu, başıcalığı, fəxrim oldu, qürurum oldu Tərlan mənim. Tərlan vətənimizi qarbdan qutardı. Tərlan kimi oğullarım, şəhidlərim, balalarım. Allah cəmiyyən anılara səbir versin. Sen şerefin tuttun uca Azerbaycan, oldu feda Azerbaycan eşirin canın. Torpağız uğrunda şehit verdiysen ucalar, karıştı torpağ ile son damla kandan. Zananı, qeyrətini qorumaq üçün verdin. Millət üçün, xalqın üçün, torpaq üçün verdin. Vətən sağ olsun dedin, öldün vətən uğrunda. Ölmədin əslində, şəhid olmaq üçün verdin. Bizdə nə qorxu, nə təlaş, ədalət haqdı bu savaş. Mən öz vətəni sevmişəm, vətən sağ olsun demişəm. Anam şəhid anasıdır, qəmi Hüseyn əzasıdır. Bu haqq davası, bu döyüş Hüseynin Kərbəlasıdır. Sən bu torpağın oğlusan şəhid, şəhid. Sən bu torpağa bağlısan şəhid, şəhid. Ruhu var ruhum eyliyir təzim. Sen anadan doğulmusan şehit, sen bu torpağın oğlusan şehit, sen bu torpağa bağlısan şehit, ruhu var ruhum eyliyir təzim, sen anadan doğulmusan şehit, sen bu torpağın oğlusan şehit, sen bu torpağa bağlısan şəhid. Ruhun qarşısında baş əyir ruhum. Sən doğularkən olmuşsan şəhid. Kəş mənim də anamın dərdi şəhid analarının dərdi qədər olsun. Zəfər Allahın, zəfər Azərbaycan ordusunun olsun. Qeyrətli ana, sil gözünün yaşını. Sən şəhidin anasısan, dik tutasan başını. Elə bir oğul fəda eylədin ki bu torpağa, xalq öz qəlbindən ona düzəldi başdaşını. Sən əzrəti Fatimənin dərdinə yanaqla, düşmana göstərmə bu gözyaşı nihanaqla. Susuz oldu şəhid Həzrəti Fatimənin,
Dərdi vüqoş Fatimənin dərdinə qan ağlama Azərlərdir bu diyar Gəncə imamzadəsi var Rəhimə mürməsüm ağa Dəfn olunub bu torpağa Canı fəda et vətənə Vətən oğul desin sənə Hüsün Hüsün şuarımız Şəhadət iftiharımız Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhu var ruhum eyliyir təzim Sən anadan doğulmusan şəhid Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhu var ruhum eyliyir təzim Sən anadan doğulmusan şəhid İstiqlal uğrunda canından keçən vətən övladı şəhiddir Təllan.